Self-study nədir? Öz-özünə öyrənmək mənasına gələn bu termin ingilis dilinin öyrənilməsinə inqilabi bir yanaşma hesab oluna bilər. Texnologiyanın inkişafı və kütlə artımı nəticəsində artıq self-study anlayışı da getdikcə yayılmağa başlayır. Təhsil artıq yalnız sinif otağı ilə məhdudlaşmır və bir çox insan sinif modelinin köhnəldiyini və belə bir cəmiyyətdə fərdlərin intellektual ehtiyaclarına cavab vermədiyini düşünür. Self-study ilə ingilis dilini öyrənə bilərsinizmi? Bəli. Self-study konsepti istər büdcə, istər psixoloji, istərsə də dil öyrənmənin özü baxımından faydalıdır. Dili ünsiyyət vasitəsi kimi öyrənmək istəyirsinizsə, bu variant sizin üçün daha uyğun olacaq. Self-study-nin üstünlükləri: zaman limiti yoxdur, müəllimdən asılı olmamaq, səviyyə bitirmək ilə bağlı narahatlıqlara son. Self-study ilə işləmək sizə heç vaxt stres gətirməz. Self-study proqramlarının daha sərfəli olması. Necə işləyək? Self-study proqramlarının digər yanaşmalardan fərqi odur ki, öyrənərkən heç bir məkan limiti yoxdur. İstər parkda, istər evdə, istərsə də yolda gedərkən bu proqramlarla sərbəst qrafiklə işləyə bilərsiniz. Digər bir mühüm məqam isə self-study-də əhəmiyyətli rola malik olan mentor dəstəyidir. Doğru seçilən mentor bələdçiliyi, doğru material və psixoloji dəstək ilə başladığınız bu yoldan zövq alaraq ingilis dilini öyrənərək arzuladığınız həyata sahib ola bilərsiniz. İngilis dilində səlis danışıq xəyallarınıza çatmaq üçün self-study-ni həyat tərzinə çevirin.